məktəblərdə şagird sıxlığı. Ona uyğun orta məktəblər tikilməlidir. Bir sinifdə neçə uşaq olmalıdır? 30-35, hətta 40 şagird olan məktəblər var. Nağılların uşaqlara təsiri. 7 xanımın cəsədləri asılıb, qız başa düşür ki, 8-ci qurban özüdür. Nağıl kitab alarkən nələrə diqqət etmək lazımdır? Bu müəlliflər vallahi hara baxır bilmirəm. Ölkə və dünya gündəmindəki maraqlı və önəmli məlumatlar və digər yeniliklərdən xəbərdar olmaq üçün hər gün səhər günə doğruya baxın.